Dekabrın 14-də Azərbaycanda 3-cü İnovik İnovasiya həftəsi öz işinə başlayacaq. İnovik dekabrın 19-una qədər davam edəcək. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşəbbüsü və Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı, İnovasiyalar Agentliyi və digər qurumların baş sponsorluğu ilə baş tutacaq layihənin əsas məqsədi, innovasiya ekosisteminin formalaşması prosesinin sürətləndirilməsi, gənclərin innovasiya sahəsinə marağının artırılması, o cümlədən startap ideyalarının reallaşdırılmasına dəstək göstərilməsidir. İnovasiyalar həftəsinin ilk tədbiri I2B ideyadan biznesə layihəsinə həsr olunacaq. I2B ideyadan biznesə layihəsi mahiyyəti ondan ibarətdir ki, biz regionlarda ideya olan gəncləri, startapçıları axtarıb, taparaq, onların arasında müsabiqə keçirilərək, sonradan bu layihələrin kommersiyalaşdırılmasına çalışırıq. Və bu prosesə innovasiya agentliyi özü və digər ekosistemin oyunçuları da qatılır. Bu il isə rəqəmli şəkildə məsafədən bu işi aparmaq üçün xüsusi proqram təminatların hazırlanması həyata keçirilmişdir və həmin proqram təminatının təqdimat mərasimi keçiriləcək. Ümumiyyətlə, ideyadan biznesə ictimai gənclər təşkilatı təsis olunub və onun gələcək fəaliyyəti barəsində dəqiq və konkret məlumatlar veriləcək. İnovik çərçivəsində WorldNet Summit adlı beynəlxalq onlayn konfransın təşkili də nəzərdə tutulub. Ən böyük onlayn texnologiya tədbiri olan WorldNet Summit beynəlxalq təşkilatları, dövlət qurumlarını, ictimai təşkilatların nümayəndələrini, mikro, kiçik və orta sahibkarları, investorları, ekspertləri və startapçıları bir araya gətirən mühüm platformadır. Dünya şöhrətli tanınmış olan spikerlərin iştirakı planlaşdırılır. Onların sırasında Apple şirkətinin təsisçisi, həm təsisçisi Steve Wozniak iştirak eləyəcək. Robot Sofia yenidən yeni bir versiyasını təqdim edəcək. Bu dəfə tək yox, özün yaradıcısı ilə birgə David Hanson da iştirak edəcək. Ümumiyyətlə, innovasiya sahəsində əsas məsələlərdən biri startaplara investisiya cəlb olunması məsələsidir. Və bunu nəzərə alaraq bu ildəki WorldNet Summit-də çoxlu sayda xarici investor var. Venture investisiyalarının, crowdfunding platformaların təsisçiləri iştirak edir və bu Azərbaycanda fəaliyyət göstərən və ümumiyyətlə regionda inkişaf edən startaplar üçün bir fürsətdir, imkandır onlarla əlaqə yaratmaq, onların fikrini bilmək, ümumiyyətlə özlərinə investor tapmaqdır. İnovasiya həftəsi çərçivəsində keçirilməsi planlaşdırılan daha bir tədbir Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin Məlumat Hesablama Mərkəzinin təşkilatçılığı ilə baş tutacaq. Məlumat Hesablama Mərkəzində Ağıllı Layihələr adlı onlayn tədbirdə mərkəzin uğurlu layihələrindən biri olan SmartCell üz tanıma proqramı təqdim ediləcək. Proqram İtaliyanın Naples Federico II Universiteti ilə birgə yaradılıb, məqsəd fərdi məlumatların təhlükəsizliyini təmin etməkdir. SmartCell üz tanıma və elektron imza texnologiyasını dəstəkləyən mobil həldir. Yəni bu həldən istifadə edərək istər dövlət qurumları, istər özəl sektor istənilən onlayn əməliyyat apara bilər. Məsafədən müqavilələri onlayn olaraq imzalaya bilərlər. Sistemin əsas funksionallığı ondan ibarətdir ki, real vaxt rejimində vətəndaşın şəkli çəkilir və bu şəkli şəxsiyyət vəsiqəsindəki şəkil ilə eyniləşdirilir. Bundan sonra vətəndaşın kimliyi müəyyənləşdirilir və əlbəttə ki, bu imkan, yəni istənilən quruma imkan verir ki, onlar onlayn olaraq vətəndaşla müqavilə bağlasınlar, onlayn əməliyyatlar aparsınlar. Əsasən maliyyə sektorlarında mobil operatorların fəaliyyətində istifadə olunması nəzərdə tutulan SmartCell üz tanıma proqramının dövlət və özəl sektorda da tətbiqi planlaşdırılır. Qeyd edək ki, ölkədə koronavirus infeksiyası ilə bağlı pandemiya şəraiti və sərtləşdirilmiş karantin rejimi olduğundan bütün tədbirlər onlayn keçiriləcək.